Salam əziz şagirdlər, biz bu günləri Ümumi Tarix 7-ci sinifin 17-ci mövzusu olan Dənizlər Kraliçası və digər şəhər respublikalar haqqında məlumat verəcəyik sizlərə. Erkən orta əsrlərdə Avropada şəhərlərin meydana gəlməsidir birinci başlığımız. Şəhərlər əsasən Avropada feodalların torpaqlarında yaranırdılar və bu ərazisində şəhər tikilmiş feodala başqa bir ad verilirdi, senyorada. Şəhər əhalisi senyora vergi vermə məcburiyyətində idilər. Şəhərlər Avropada eyni quruluşa malik idi. Hər bir şəhərin ətrafında onu əhatə edən qala divarı var idi. Şəhərin əsas mərkəzində isə bazar meydanı, baş kilsə və şəhər şurası binaları yerləşirdi. Şəhərdə sənətkarlar çoxluq təşkil edən əhali idi. Onlar əsasən çay bərələrinin yanında, dəniz limanları yaxınlığında, yolların kəsişdiyi yerlərdə məskən salırdılar. Bundan əlavə şəhərdə tacirlər də yaşayırdılar. Tacirlər öz ticarət karvanlarını qorumaqdan ötürü xüsusi bir birlik yaradırdılar. Bunlara tacir birlikləri deyilirdilər. Tacir birliklərin məqsədi soyğunçulardan karvanları qorumaq idi. Avropa şəhərləri 9-cu əsrdən etibarən yenidən inkişaf yoluna qədəm qoydular. Bunlara misal olaraq 9-cu əsrdə İtaliyada və Fransanın cənub şəhərlərini yenidən dirçəlməyini misal göstərmək olar. Bundan əlavə, şərqlə qərbin arasında Aralıq dənizində ticarətə nəzarət eləmək uğrunda ticarətdə Venesiya və Genə şəhərləri əlinə keçdi. Bu nə deməkdir? Xəritədən gördüyünüz qədəriylə İtaliyanın iki şəhəri, Genya və Venesiya şəhərləri Aralıq dənizində əsas ticarət mərkəzləri oldular. Onlar əsasən şərq və qərb arasında gedən ticarəti öz əllərində saxlayırdılar. 13-cü əsrdə bundan əlavə yarmarkalar da yaranmağa başladı. Ən böyük yarmarka və yaxud ilk yarmarka 13-cü əsrdə Avropanın ən məşhur yarmarkası idi. Bu, Fransanın Şampan şəhərində, Şampan vilayətində salınmış yarmarka hesab olunurdu. Bundan əlavə, mövzumuzun əvvəldə dediyimiz kimi, şəhər respublikalarda yaranırdı. Şəhər respublikaların yaranması necə baş verirdi? Bu, əsasən İtaliyada baş verdi. Səbəb nə idi? 9-11-ci əsrlərdə İtaliyada vahid dövlət yox idi. Məhz buna görə də mərkəzləşmiş dövlətin olmaması səbəbindən İtaliyada senyorlar şəhərlərə öz istədikləri qədər vergilər qoyurdular və şəhər əhalisi senyorlara qarşı qiyam qaldırırdılar. 9-10-11-ci əsrlərdə İtaliyada şəhərləri başlıca düşmənləri olan senyorlara qarşı mübarizə aparırdılar və bu mübarizə nəticəsində bir çox şəhərlər qalib gələrək senyorları şəhərlərdən qovdular. Bunun nəticəsində həmin şəhərlər inkişaf eləməyə başladılar və ətrafdakı ərazilərdə özlərinə qatmağa davam elədilər. Bu mübarizə nəticəsində İtaliyada Milan, Pisa, Bologna kimi varlı şəhərlər gücləndi. Zaman keçdikcə İtaliyada çoxlu sayda müstəqil şəhər dövlətlər və ya şəhər respublikalar yarandı. Xəritədə siz hal-hazırda bunlardan bir çoxunu görə bilərsiniz. Şəhərlərdə əsasən varlı ailələr idarə edirdi. Bir neçə varlı ailə birləşib şəhər respublikaları idarə edirdi. Bunlara misal olaraq Florensiyanı göstərmək olar. Florensiya şəhər respublikasını Medici ailəsi idarə edirdi. Amma şəhər respublikaları içərisində ən güclüsü Venesiya sayılır. Səbəb ticarətdə ağalıqdır. Venesiyada dənizlər kraliçası da deyirdilər. Çox gözəl İtaliyanın bir şəhərlərindən biridir. Şəhərin özünə məxsus xüsusiyyəti onun ara yollarının çaylar təşkil etməsidir. Venesiya Aralıq dənizində də və Qara dənizdə də ticarət aparırdı. Qara dənizdən Trabzon vasitəsilə birbaşa Azərbaycanla ticarət aparılırdı. Venesiya 14-cü əsrdə Genyanı Aralıq dənizində ticarətdə sıxışdırıb çıxartdı və bunun nəticəsində 14-cü əsrdən etibarən Aralıq dənizində ticarətdə ağalıq Venesiya Respublikasının ərazisinə keçdi. Venesiya şəhəri özlüyündə çox inkişaf etmiş şəhərdir və bir çox yeniliklərə imza atmışdılar. Bunlardan biri ipək manufakturaları inkişaf edirdi. Manufakturanın mənasını soruşsaz, əl əməyinə əsaslanan və muzlu əməyin istifadə olunan bir müəssisə nəzərdə tutulur. Bundan əlavə, 12-ci əsrdə hələ dünyanın heç bir ərazisində istifadə olunmadığı zaman Venesiyada veksel və çek sistemləri tətbiq olunmağa başladı. Bundan əlavə, 1156-cı ildə dünyada gördüyünüz ilk bank Venesiyada açıldı. Mövzumuz bu qədərdir. Bu mövzuda əsas olan yerlər vurğulanmışdır. Diqqətinizə görə təşəkkürlər.